Mənim müştərimi oğradılar. Mən sosial şəbəkədə filan filan işlər eləyirdim, mənim müştərimi oğradılar. Və yaxud biz salonda filan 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 yeniliklər edirik, rəqiblər baxırlar, onu kopyalayırlar, müştərilərimizi oğrayırlar. Bütün bunlar əslində heç bir şəkildə rəqiblərin və ya müştərilərin günahları deyil. Mən əminəm ki, ən azı öz təcrübəmdən bir şeydən görmüşəm ki, nəyinsə kopyalanması, nəyinsə birə-bir kopyalanması demək olar ki, heç vaxt uğurlu ola bilməz. O vaxt uğurlu ola bilər ki, orijinal, yəni yaradılan məhsul əslində özü də kopyadır. Yəni, əgər bizim biznesimiz, əgər bizim şirkətimiz, əgər bizim marka, brand əslində brand deyilsə, sadəcə nəyisə təbliğ edirsə, bizim yaratdığımız dəyər özümüzün doğduğu bir şey deyilsə, əlbəttə bunu kopyalayanda daha sadə yolla rəqiblər qalib gələ bilərlər. Ümumiyyətlə, mən sizə deyim ki, mutfakçının təcrübəsində mən görürəm ki, bizim bütün salonlarda, hər üç salonlarda çoxsaylı şəkildə irili xırdalı mebel istehsalçıları, irili xırdalı evlərini təmir etmək istəyən insanlar gəlirlər, şəkillər çəkirlər, ilhamlanırlar. Bundan sonra bütün bunları gedib öz istehsallarında, öz sexlərində etmək istəyirlər və yaxud müştərilər bunu xırda sexlərə sifariş verir. Bilirsiniz, bunu mənim iş yoldaşlarım, bizim işçilər deyəndə ki, biz şəkil çəkməyə icazə verməyək və yaxud bizi kopyalayırlar. Mən deyirəm ki, heç bir problem yoxdur. Əslində, bizim ana dəyər axı salonda şəkil çəkməklə qutarmır. Biz müştəriyə sadəcə gözəl şəkil vermirik. Axı. Biz şəkil şirkəti olsaydık, əlbəttə biz şəkillərimizi gizli saxlayardıq. Biz mebel hər şirkətiyik. Deməli, çəkilən şəkillə müştəri və ya hansısa bir rəqib səni kopyalaya bilməz. Əgər bu bunu etmək istəyirsə, bu əslində özü də bilmədən özünə problem yaradır. Əminəm ki, biznesdə kopyalanmadan qorxmaq lazım deyil. Zaten sizin yaratdığınız dəyərdə siz elə bir funksiya, elə bir dəyər yaratmalısınız ki, onu sizdən başqa yerdən müştəri alsa belə, o dəyəri, o gözəlliyi verməyəcək. Əgər siz çox şərti taxta satırsınızsa, əlbəttə ki, kopyalanmaqdan qorxmaq lazımdır. Amma burada problemin kökü kopyalanmaqda deyil. Problemin kökü ondadır ki, sənin biznesində sən taxta satırsan. Get birinci onu düşün. Sən elə ki, sən kopyalanmayan marka, kopyalanmayan dəyər yarat. Bu, əslində, müştərinin beynində formalaşdıran bir emosiyadır. Mən görürəm ki, böyük şirkətlər heç bir şəkildə rasional faktorların üzərində inkişaf eləmirlər. Əlbəttə, rasionallıq önəmlidir. Əlbəttə, məhsulun keyfiyyəti önəmlidir. Ancaq önəmli olan daha bir şey, o məhsulun, o keyfiyyətin necə, harda və müştərilərə uyğun hazırlanmasıdır. Gələcək biznes kastomizasiyanın üzərindədir. Gələcək biznes müştəriyə, müştərinin əyninə tikilən məhsulların üzərindədir. Və bunun öz özlüyündə əsas bilik, əsas bacarıq müştərinin əyninə tikmək deyil, müştəriyə nəyin lazım olduğunu bilməkdir. Bax, bunu kopyalamaq mümkün deyil. Elə bizneslər qurmalıyıq ki, onu kopyalamaq mümkün olmasın. Hamı sizə baxsın, hamı şəkil çəksin, amma bu çəkilən şəkillərin əslində sizdən başqa heç kimə faydası olmasın. Çox belə ürəklə də belə bundan əmin olun ki, nə IKEA-sı, nə Proctor-ı, nə bilmirəm, Henkel-i heç bir şəkildə kopyalanma prosesindən qorxmur. Zaten kopyalanacaq dəyərlər, onlar icebergin görünən tərəfində olmur. Görünən sadəcə icebergin görünən tərəfidir. Onun da şəkil çəkməsinin heç bir əhəmiyyəti yoxdur. Sizinlə söhbət etmək çox xoşdur. Brendinizi, biznesinizi dəyərin üzərində fokuslayın. Uğurlar.